Bakıda məsciddə nəzir qutularından 13 min manat oğurlayan şəxs saxlanılıb. Daxili İşlər Nazirliyindən bildirilib ki, paytaxtın Yasamar rayonunda yerləşən məscidlərdən birində müxtəlif vaxtlarda iyanə qutularının oğurlanması barədə polisə məlumat daxil olub. Yasamar rayon polis idarəsinin 26-cı polis bölməsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən hadisələri törətməkdə şübhəli bilinən 34 yaşlı əvvəllər dəfələrlə məhkum olunmuş paytaxt sakini Əli Novruzov saxlanılıb. Bakı şəhəri Yasamar rayonu ərazisində yaşayan təzəd bilməkçisindən bir ay ərzində ayrı-ayrı vaxtlarda daxil olaraq pəncərəni sındırma yoluyla iyanə qutularının içindən təxminən 10-12 min arasında olan pulu götürmüşəm. Belə ki, onun oğurladığı iyanə qutularının içərisində ümumilikdə 13 min manatdan artıq pul olduğu məlum olub. Faktlarla bağlı saxlanılan şəxs barəsində toplanan materiallar Yasamar rayon polis idarəsinin istintak şöbəsinə göndərilib.